Lənkəranda icra hakimiyyəti başçısının məktəbliyə zorakılıq etməkdə ittiham olunan sabiq müavini Rəsilə Arif qızı barəsindəki qərardan kassasiya şikayəti verilib. Dövlət ittihamçısı tərəfindən verilən prosesdə işin yenidən araşdırılması tələb olunub. Prokuror düşünür ki, cinayət işi birinci instansiya və apellyasiya instansiyasında düzgün tətbiq olunmayıb, irəli sürülmüş ittihama görə yüngül cəza təyin edilib. Hatırladaq ki, oktyabrın 10-da 2022-ci ildə Lənkəran rayon məhkəməsi Rahilə Arif qızına 4000 manat cərimə cəzası təyin etmişdi. Şirvan Apellyasiya Məhkəməsi qərarı dəyişmədən qüvvədə saxlamışdı. Hal-hazırda iş Ali Məhkəmədədir və işi hakim Rəşad Abdulov baxacaq. Hatırladaq ki, Rəsilə Arif qızı Lənkəran şəhər Əliyev adına 4 nömrəli humanitar təmayülü məktəb liseyin 9-cu sinif şagirdinə qarşı fiziki zorakılıq hərəkətləri tətbiq etmişdi. Faktla bağlı Lənkəran rayon prokurorluğunda cinayət işi açılıb. O, vəzifə səlahiyyətlərini aşmaq maddəsi ilə ittiham edilir.